Yay üçün Al-Əlvan gözəl dəstlər təqdim edəcəm. Şalvarlı, belə super dəstlər almışıq. Natural pambıq parçadan, aranj dekorla şalvarı var, belə rezinli, gözəl, real cibli. Bol biçimdədir və prosvetçivət etməyən bir materialdır. Və üzərinə belə bir gözəl, ipək şifon tərkibli atqısı var. İçində də gözəl qollu pambıqdan koftası var. Çox gözəl bir ansambl dəsti. Baxın, bir daha dəst kimi belə bir görüntüdür. Yay üçün belə bir şıq, fresh bir ap-hava bəxş edəcək giyinən hər bir xanıma. Əlavə kəməri var, kəməri istəsəz üstdən atqının üstündən istifadə edə bilirsiniz. Lüks markanın məhsulu 205 manatdır, 42-54 ölçü aralığındadır. Növbəti yenə də bir şedevr gözəlliyi təqdim edim sizə. Burada isə bambuk ipək tərkibli pambıqdır. Bel rezin enli, yenə də iç göstərməyən gözəl bir şalvar seçmişik. Üzərində də özünə yaraşan 5, belə gördüyünüz kimi kapuçino mərmər desənli, gözəl pencək. Burada gördüyünüz kimi şunurla tənzimlənir. İçində də çox qəşəng belə bir maykası var. Dəst 42-52 ölçü aralığındadır. Qiyməti 200 manatdır. Gözəlliklərlə doluyuq. Hər birinizi podiuma dəvət edirik.